Bakıda qan donduran hadisə baş verib. Belə ki, 14 yaşlı qız cinsi zorakılığa məruz qalıb. Bu əmələ ortaq olanlardan biri isə nə yazıq ki, onun qardaşıdır. Təfərrüatları sonra təqdim edəcək günün yekun xəbər buraxılışı efirdədir. Başlayaq anonslardan. Daşkəsən və Ağdam ateşə tutuldu. Ordumuz düşmənə qarşı adekvat cavab tədbirləri gördü. İmkan verməyəcəyik ki, kimlərsə kürsüdə rahat otursun, ölənlər də Belqorod uşaqları olsun. Wagner'in rəhbəri Rusiya Müdafiə Nazirliyini hədələdi. Bakıda 14 yaşlı qızı qardaşı zorlayıb, aidiyyəti qurumlar qan donduran hadisə ilə bağlı hərəkətə keçdi. Bir də gördüm ki, qulağım yoxdur. Astarada uzunqulaq kənd sakininin qulağını dişlədi. İndi isə daha ətraflı Ermənistan Silahlı Qüvvələri tərəfindən mövqelərimiz ateşə tutulub. Məlumatı Müdafiə Nazirliyi yayıb. Nazirliyin digər məlumatına görə qanunsuz erməni silahlılarının fortifikasiya qurğuları quraşdırmasının qarşısı alınıb. İyunun 6-sında saat 11:40-dan 16:50-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Qarayman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa saat 16:25 radələrində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqələri də atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Eyni zamanda qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Şuşa, Xocavənd və Ağdam rayonları istiqamətlərində yerləşən mövqələrinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Ermənistanın Xarici İşlər Naziri və digər rəsmilər ölkəmizdə yaşayan ermənilərin hüquqları ilə bağlı sərsəm bəyanatlar səsləndirməyə davam edir. Onların bu açıqlamalarına Qərbi Azərbaycan icmasının cavabı gecikməyib. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan və digər rəsmilər bugünlərdə verdikləri bəyanatlarında Azərbaycanda yaşayan ermənilərin hüquqları məsələsi ilə bağlı spekulyasiya edərək ölkəsinin aqressiv və riyakar siyasətini nümayiş etdirməkdə davam edirlər. Xatırladaq ki, Ermənistan hökuməti bu ölkədə vaxtilə kompakt şəkildə yaşamış 100 minlərlə Azərbaycanlının hamısını qovub və onların mədəni irsini sistemli şəkildə dağıdıb. Ermənistan hökuməti həmin insanların qanuni təmsilçisi olan Qərbi Azərbaycan icmasının qayıdış hüququnun təmin edilməsi üzrə dialoqa başlamaq çağırışlarına cavab verir. Ermənistan öz ərazisindən qovduğu Azərbaycanlıların qayıtmaq hüququnu təmin etməkdən nümayişkarına şəkildə imtina etməsi azmış kimi, Azərbaycanda yaşayan ermənilərin hüquqlarının qorunması bəhanəsi altında Azərbaycan Respublikasının ərazi bütövlüyünə zidd olan və dövlətlərin daxili işlərinə qarışmaq prinsipini pozan yanaşma sərgiləyir. Ermənistan rəsmiləri Azərbaycanda yaşayan ermənilərlə bağlı hansısa beynəlxalq mexanizmin yaradılması kimi sərsəm ideyaları səsləndirməkdə davam edirlər. Ermənistan hökumətinin Qərbi Azərbaycan icmasının dialoq çağırışlarına cavabsız qoyması və Azərbaycan hökumətinin dialoq dəvətinə mənfi cavab vermiş və Azərbaycanın ərazi bütövlüyünə açıq-aşkar qarşı çıxan separatist ünsürlər üçün hansısa beynəlxalq mexanizmin yaradılmasına çalışması bu ölkənin destruktiv siyasətini göstərir. Qərbi Azərbaycan icması Ermənistan hökumətindən beynəlxalq hüquqa və insan haqlarına zidd siyasətdən əl çəkməyi, qovduğu azərbaycanlıların beynəlxalq verifikasiya və zəmanət mexanizmləri çərçivəsində öz evlərinə təhlükəsiz və ləyaqətli şəkildə qayıtmalarına şərait yaratmağa tələb edir. Xəbər verdiyimiz kimi dövlət büdcəsinə ediləcək dəyişikliklə bağlı bugün Milli Məclisin növbədən kənar sessiyası keçirilib. Çıxış edən deputat Siyavuş Novruzov hərbçilərimizə müxtəlif ölkələrdən muzlu xidmətlə bağlı gələn təkliflərdən danışıb. Şirinlikləndirici addımlara qarşı deputat çıxış yolunu nədə görür? Baxaq. Ayrı-ayrı ölkələrdə saytlar yaranıb və Azərbaycandakı hərbçilərə müraciətlər daxil olunur.
O cümlədən keçmiş Afqanistanda xidmət eləmiş müraciətlər olunur hər iki tərəfdən. Yəni həm Rusiya tərəfindən, həm götürək Ukrayna tərəfindən verilən müxtəlif vədlər verilir, müxtəlif əmək haqqılar sadalanılır ki, muzdulu şəkildə bu proseslərdə iştirak eləsin. Mən hesab edirəm ki, bunun qarşısını biz kəskin şəkildə almalıyıq və kimisə kinikləndirmə yolu ilə vaxtı ilə işi də cəlb eləmişdir. 988 nəfər Azərbaycanlı orada iştirak eləmişdi, sonradan hamısı Azərbaycanda müxtəlif cinayətlərdə iştirak elədi və biz buna yol verməməliyik və bunu da qanunlarımızla tənzimləməliyik. Sessiyada həmçinin millət vəkili Vüqar Bayramov maşınların utilizasiyasına münasibət bildirib. Deputat utilizasiyaya cəlb edilmənin avtomobil idxalına təsirindən söz açıb. İşləmə müddəti 4 ildən artıq olan avtomobillərin utilizasiya cəlb edilməsi praktik olaraq idxal avtomobillərin xərcinə təsir göstərəcək, onların xərcini artıracaq. O baxımdan daha məqsəd uyğundur ki, bütövlükdə fondun gəlirlərin diversifikasiyası və xüsusən də digər mənbələrdən daha çox vəsaitin cəlb edilməsi həyətə keçirsin. Ödəmə üsullarının konseptual olaraq təkmilləşdirilməsi və qeyd olunduğu kimi vaçerlə nağd ödəniş arasında əlaqənin formalaşdırılması və nəzərə alsaq ki, ilkin müzakirələr göstərir ki, nağd ödənişlər vaçer məbləğinin təxminən 50% olacaq. Amma təbii ki, bu məbləğin artırılması və nağd ödənişlərə nağd ödənişlər sisteminin təkmilləşdirilməsinə ehtiyac var. Söhbət təbii ki, sözün həqiqə mənasında nağd ödənişdən getmir. Söhbət utilizasiyada iştirak edəcək vətəndaşın hesabına vəsaitin ödənilməsindən gedir. Davam edirik. Türkiyənin Milli Kəşfiyyat Təşkilatına rəhbər təyin edilən İbrahim Kalının daha bir istedadı məlum olub. Bu istedad nədən ibarətdir? Təfərrüatı sıradakı süjetdən biləcəksiniz. Rəcəb Tayyib Ərdoğanın keçmiş sözçüsü İbrahim Kalının ölkənin Milli Kəşfiyyat Təşkilatının rəhbəri təyin olunması Türkiyədə böyük maraqla qarşılanıb. Lakin 51 yaşlı siyasətçi təkcə tutduğu vəzifəsi ilə deyil, həm də mahnı oxuması ilə gündəmə gəlib. Belə ki, uzun illər siyasətlə məşğul olan İbrahim Kalının sosial şəbəkələrin Türkiyə segmentində bir neçə il əvvəl və son zamanlar ifa etdiyi mahnılar istifadəçilər tərəfindən paylaşılır. Qeyd edək ki, Milli Kəşfiyyat Təşkilatının rəhbəri müxtəlif illərdə bir neçə xalq mahnısını ifa edərək onlara klip də çəkdirib. Baku News-a baxırsınız. Wagner Muzlu Hərbi Təşkilatının rəhbəri Yevgen Prigojin Rusiya Müdafiə Nazirliyini hədələyib. O nazirlikdən nə tələb edir? Təfərrüat izləyək. Vəstrel! Мы даем около двух недель. Müdafiə Nazirliyinə bizim torpaqlarımızı azad etməsi üçün 2 həftə vaxt veririk. Ancaq əgər onlar bizim ərazilərimizi azad etməsələr, hərçənd ki bundan əmin deyilik, yenə də cəhd edəcəm ki bizi ora buraxsınlar. Əgər bu baş verməzsə və vəziyyət daha da pisləşsə, o zaman biz Belqorada gedəcəyik və öz torpaqlarımızı müdafiə edəcəyik. Amma tələb edəcəyik ki Müdafiə Nazirliyi də ora gəlsin. Əgər ölmək varsa birlikdə öləcəyik. İmkan verməyəcəyik ki kimlərsə kürsüdə rahat otursun, ölənlər də Belqorod uşaqları olsun. Qorxuram ki, Müdafiə Nazirliyi öz ərazimizə nüvə bombası atmaq kimi fikrə düşə. Bəlkə də Belqorodda ona görə geri çəkilirik ki, onların içəriyə doğru hərəkətinə imkan verək, başqasının ərazisinə bomba atmaqdan qorxduğumuz üçün öz ərazimizə bomba ataq və necə başdan xarab xəstə olduğumuzu göstərək. Pokajım, kaki my krasavçiki psixiçiski bolnyi. Nizami Kino Mərkəzində İşgəncələr Məbədi Şuşa Həbsxanası sənətli filminin ictimai müzakirəsi keçirilib. Film adından göründüyü kimi Qarabağ faciəsindən bəhs edir. Ekran işində əsir və girovluqdan azad edilənlərin başlarına gətirilən dəhşətli faktlar yer alıb. Nizami Kino Mərkəzində Obyektiv Milli Dəyərlərin Təbliğinə Dəstək İctimai Birliyi tərəfindən hazırlanan İşgəncələr Məbədi Şuşa Həbsxanası sənədli filminin ictimai müzakirəsi keçirilib. Qarabağ faciəsindən bəhs edən filmin ictimai müzakirəsində əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının nümayəndələri, sənədli filmdə çəkilən əsirlik və girovluqdan azad edilən şəxslər, ictimai siyasi xadimlər, qeyri-hökumət təşkilatlarının rəhbərləri və media təmsilçiləri iştirak ediblər. Ş
mənim məsləhətinə ki, biz azadıq. Bu bizim faciəmizdir, biz bunu unutmamalıyıq. Filmin sonunda da mən deyirəm ki, unutqanlığımız növbəti faciələrin başlanğıcıdır. Bu yaddan çıxmamalıdır. Biz unutmamalıyıq, nəinki unutmamalıyıq, həm də bütün dünya ictimaiyyətinə çatdırmalıyıq ki, bizim millətimizin, xalqın başına belə faciələr gəlib. Bu filmin həbbət səhşisi mən apardı həmin o 30 il bundan qabaq söhbətə, yəni ki, oradakı hadisələrin, çox vəhşiliklərin həm şahid olmuşam, həm də özüm zərər çəkmişəm. Çox şey demək olar, ona çox insanlıqdan kənar. Əsir yoldaşlarımıza qarşı, mənə qarşı çox işkəncələr veriblər. Birinci də hələ mən o kameraya girəndə, o bütün o dünyasında yaşayan əsir yoldaşlarım gözüm qabağında deyəndir. Onları hansı bir vəziyyətdə öldürürlər, hansı bir vəhşiliyinə qətlə yetirirlər, hamısını heç bir vaxtı yadımda çıxarda bilmərəm. Həmişə də yadımdadır. Yuxuma belə girir. Bu günlərim o torpaqlarımız azaddır, biz azadıq. Və vaxtı ilə məhbus kimi, əsir kimi, gürov kimi qaldığımız Qarabağ torpaqlarında müstəqil gəzirik. Və biz bunu öz ordumuza, Ali Baş Komandanımıza borcluyuq ki, həqiqətən də apardığı düzgün siyasətin nəticəsində, ordumuzun müdürlüyü nəticəsində torpaqlarımız azad olundu. Qeyd edək ki, filmdə əsir və girovluqdan azad edilənlər başlarına gətirilən və şahid olduqları hadisələrlə əlaqədar dəhşətli faktları açıqlayıblar. Davam edirik. Bakıda qan donduran hadisə baş verib. Belə ki, paytaxtda 14 yaşlı qıza qarşı cinsi zorakılıq edilib. Ona qarşı törədilən bu əməldə iştirak edənlərdən biri isə qızın öz qardaşıdır. Bakıda 14 yaşlı qıza qarşı cinsi zorakılıq edilib. Hadisə paytaxtın Suraxanlı rayonu Hövsan qəsəbəsində qeydə alınıb. İddia olunur ki, 14 yaşlı qıza qarşı zorakılıq edən iki nəfərdən biri onun öz doğma qardaşıdır. İddia ailə ilə bağlı olduğu üçün yeniyetmə qız Azərbaycan Uşaqlar Birliyinin sığınacağına yerləşdirilib. Qız bizim sığınacaqdadır. Hadisə ilə bağlı heç bir şey deyə bilmərik, çünki hal-hazırda istintaq gedir. Düşünürəm ki, bütün məlumatları artıq prokurorluğun mətbuat xidməti bildirə bilər. Bizim tərəfimizdən reabilitasiya işinə başlamışıq. İlkin mərhələdə adaptasiya gedir. Əlbəttə yaşadıqları onu depresiv vəziyyətdə saxlayır. Dünəndən etibarən daha çox ağrılarından şikayət edir. O ağrılardır ki, əlbəttə posttravmatik sindromlarla bağlı olan bir şeydir. Onu deyə bilərəm ki, psixoloji durumu çox gərgindir. Məsələ ilə bağlı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən verilən məlumata görə yeniyetmənin başına gələnlər ciddi araşdırılır. 14 yaşlı qızın təcavüzlə üzləşməsi faktı hazırda Baş Prokurorluq tərəfindən də nəzarətə götürülüb. Baku TV 14 yaşlı yeniyetmə qızın cinsi zorakılığa məruz qalmasını və onun sonrakı taleyini diqqətdə saxlayacaq. Bəzən insanlar özləri üçün dost seçimində heyvanlardan yana seçim edir, amma bu vəfalı dostluq da bütün insanlarda olmadığı kimi bəzi heyvanlarda da olmur. Vəfası bir yana zərərini də əsirgəməyən uzun qulaq Astara sakininin qulağını qoparıb. Allah Allah'dan ruzum kalmıştı ki canımı kurtardım bundan. Evimiz hayatında 20 metre aralıda eşek durmuştu. Keçirdim buradan. Bir de hücum çekti. Hücum çekinden sonra beni boğazım istedi, boğazım tuttu. Koruyabildim. Yıktı beni yere. Bir de gördüm ki kulağım yoktur. Ondan sonra özümden canımı kurtardım bundan. Hayat yani eve gittim. Dedim ki biz eşek beni çeynedi. Bir neçə defa benim gelinim de bunun gelsine zang eləmiş. Dedi ki gel özü eşeğini apar. Sizi polise verir. Dedi ki polise vermişsen prokurorluğa ver. Sonra onu uşağı da dişdirdi, onu anası onun canını qutarıb. Yəni demək olar ki, quduzdur, quduz deyil, amma quduz olar ki, o hücum çəkir insana. Qardaşımın uşaqlarından səs-küy eşitdim, tez harayıma çatdım, gördüm ki, eşək qardaşımı dişləyib. Qulağının yarısını qopardıb, qolunu qopardıb, başdan travma alıb qardaşım, tez onun köməyinə çatdım. Ondan sonra ıskura götürdü, onu Lankəran mərkəzi xəstəxanaya gətirdi. Quduz eşəklərdi, yəni ki, buraxıblar, yəni ki, öz malına sahib çıxmalar.
Xəstəyə sol qulağın kəsilib didilmiş yarası diaqnozu qoyulub. Zəruri tibbi yardımla göstərilib, xəstə ambulator müalicəsinə evə buraxılıb. Qeyd eləyək ki, Astaranın Pəlikəş kəndi sakini 41 yaşlı Vəliyullah Əli Abbasova tetanus əleyhinə zərdab və quduzluğa qarşı peyvənd vurulub. Son vaxtlar ölkə ərazisində qeyri-sabit hava, dolu, leysan yağışlar sözsüz ki, təsərrüfatlara ziyansız ötüşmədi. Elə Qubanın əsas təsərrüfat sahəsi olan alma bağlarında da məhsuldarlıq sarıdan vəziyyət ürəkaçan olmayacaq. Tonlarla alma elə ağaclarda dolunun təsirindən zədələnib, yararsız hala düşüb. Bu düzələn mi? Bu nə təsirrüfatı? Bir almada neçədə nəzəd olar? Zədənin şəhərinə bax. Salamat alma qalmayıb. Hamısı zədəlidir. Bir hektar bağdır. Yağışlar yağıb, dolu yağıb. Almadır ki, görürsünüz göz qabağında. Hamısı deşik-deşikdir. 10 gündən sonra hiç inanmaram ki, məsələn, burada bir şey qalsın. Hamısı töküləcək. Nə qədər əziyyət çəkmək, hamısı hədər. Deyirlər, o soğurtu olunmalıdır. Hələ bir söhbət var. Ancaq nə bilim, hələ bizə çatmayıb. May ayının 31-də yağan leysan dolu məhsulumuzu bugünə saldı. Gördüyünüz kimi bütün məhsul xarab olub, zay olub. 5000-6000 manat dərmanlara pul vermişik. 70-80% almanı dolu vurub. Bir iki məhsulumuz demək olar ki, elə indidən zay oldu. Heç kim gəlib bizə təklif eləməyib ki, sən bağlı sığortala bizi marifləndirən olsaydı, biz bilsəydik, biz məmuniyyətlə bu ağrar sığortadan istifadə edərdik. Fermerlərdən mən xahiş və tövsiyəm ondan ibarətdir ki, Quba şəhərində, Vaqif küçəsində sığorta idarəsi fəaliyyət göstərir və öz kənd təsərrüfatı ərazilərini, xüsusən də meyvə bağlarını qiymətli bir ərazi olduğunu nəzərə alaraq mütləqdir ki, həmin idarəyə yaxınlaşaraq öz bağlarını sığortalasınlar. Ümumiyyətlə, kənd təsərrüfat bitkilərinin sığortalanması son illərdən fəaliyyətdir. Bu baxımdan da müəyyən qədər fermerlərin məlumatı olmaya bilər. Ancaq subsidiyanın alınması zamanı icbari sığorta tətbiq olunub və böyük ərazilərin sığortalanması məcburidir. Lakin axırda ərazilərin sığortalanması məcburi deyil. Ona baxmayaraq bu sığortalanmanın həyata keçməsi vacibdir. Qeyd edək ki, may ayında normadan artıq yağan yağışlar bağlarda bir sıra xəstəliklərin yaranmasına səbəb olmuşdu. Fermerlər deyir ki, gecə-gündüz xəstəliklərə qarşı mübarizə apararaq keyfiyyətli məhsul yetişdirmişdilər. Lakin son günlər yağan şiddətli leysan və dolu yetişməkdə olan meyvələrə ciddi ziyan vurub. Təbiət hadisəsi nəticəsində rayonun daha çox Aleksiyevka, Bağbanlı və Zərdabi qəsəbəsindəki bağlarda tonlarla məhsul yararsız hala düşüb. Belə hörmətli tamaşaçılarımız bu saatə və bugünə çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Biz aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Növbəti buraxılışlarda görüşənə dək özünüzə yaxşı baxın.